Müəllimlər üçün Excel təlimimizə daxil olan növbəti video dərsimizə xoş gəldiniz. Bu gün bizim işimiz sinif WhatsApp qruplarının yaradılmasıdır. Əslində mənim praktikamdan belə görürəm ki, ayrı-ayrı siniflər üçün WhatsApp qrupları yaratmaq bir müəllim üçün o qədər də sərfəli deyil, çünki vaxt çatışmazlığı var. Ona görə mən şəxsən WhatsApp qrupu yaradan da bir böyük qrup yaradıram. Təbii ki, qrup istifadəsi ilə bağlı olur. Və mən oradan bütün lazım olan məlumatları hər kəsə ötürürəm və lazım olanda da yazıram ki, məsəl üçün bu 7-lər üçündür, bu 8-lər üçündür, bu 9-lar üçündür və s. İndi e, sizdə təbii ki, sinif rəhbərləri də var və onlar ayrı-ayrı -ayr siniflərə qrup yaradıb müəllimləri oraya əlavə etməlidirlər və şagirdləri də. Ona görə mən bu gün çalışacağam ki, hər ikisi istiqamətə fikir verək. Yəni həm ümumi WhatsApp qrupunun yaradılmasına, həm də ayrı-ayrı -ayr siniflərə WhatsApp qrupunun yaradılmasına və bunu gözlədiyimizdən daha tez müddətdə eləyə biləcəksiniz. Buna başlamaq üçün ilk öncə bizim yadımızdadsa Excel e, datamız var idi. Biz hansı ki onu formula ilə endirmişdik, endirmişdik. Həmin o Excel datamızı ilk öncə tapaq. Burdan daxil oluruq Excelə və az öncə daha doğrusu ötən mövzumuzda işlətdiyimiz həmin o Excel datasını axtarırıq. Excel proqramını açaq. Excel açıldı. Sadəcə yuxarı ekranda açılıb. Bunu gətirəy aşağı ekrana və hə, burada. İsə ratsulu burada Ctrl O vururuq və open hissəsinə daxil oluruq. Şagirdlərin qeydiyyat forması, yəqin ki, fayldı, bu bayaqki fayldır. Bu faylı açırıq təzədən. Bu faylda adlar, soyadlar, telefon nömrələri var və mən yeni telefon nömrələrini gizlətmişəm ki, yenə də görünməsin. İlkincə burada birinci işimiz artıq sütunları ləğv eləməkdir. Yəni birinci sütun mənə lazım deyil. Sağ düyməni vururam, delete bu sütunla işim yoxdur. Ata adı sütunu telefon nömrəsi qeyd eləyəndə lazım olmur, delete o sütunda gedir. Sinif e, kodu lazım olur. Deyinə lazım olur. İndi görəcəksiniz bunyə lazım olur. Bun bu şəkildə qeyd elədik. Yəni bu e, sütun qalır. Sadəcə bu sütun burada qalmır. Sağ düyməni vurursunuz, burada bunu, deməli, qat eləyirsiz, götürüb keçirdisiz bu sütunun önünə. Yəni insert qatacağız deyirsiz və bura gəlir. Və bu zaman bir işimiz daha olur ki, bu sütunların ikisindəki məlumatları birləşdirmək. Niyə? Çünki sizin kontakt faylınızda cəmi 3 şey ola bilər. Ad, soyad, bir də telefon nömrəsi, lakin biz bura 4-cü datanı saldığımız üçün, yəni sinif datasını saldığımız üçün ad və soyad datalarını birləşdirməliyik. Bunu da çox rahat edirik. Bura bir insert deyirik və ondan sonra az öncə öyrəndiyimiz concat metodundan istifadə eləyərək bərabərdir deyirik concat bu şəkildə. Deməli concat tab vururuq və concat-da bu sütunu seçirik, vergülümüzü qoyuruq və ardından bir dənə boşluq atırıq dırnaq içərisinə dünə qarsında bir dənə boşluq, yəni bu onu göstərir ki, arada boşluq qoy. Yenə də vergül atırıq və ondan sonra da bunu veririk və enter deyirik və bu şəkildə boşluq xəlasını da qoyur. Yəni öntər videoda mən boşluğu qoymağın ikinci yolunu göstərmişdim. Əlavə kolon yaratmışdıq, boşluğu oradan qoymuşduq. Burada isə boşluğu birbaşa kodun içərinə qoymağı göstərdim. Burdan yaxınlaşıb koda özünüz baxa bilərsiniz. Yəni boşluğu da bir element kimi koda daxil etdik. Və o zaman bunların hamısı gəldi bura bu şəkildə gördüyünüz kimi add soyadı adı ad, birləşdi. Və indi mənə lazım olan tək bir şey var. Bu da bu üç məlumatı burdan çıxartmaq. Bunun üçün də bu üç məlumatı beləcə seçirəm, yəni bunları və bunu aşağı doğru seçirəm. Bütün burda nə qədər şagird varsa, hamısının bu dataları seçilir. Belə. Ondan sonra Ctrl C deyirəm, bu dataları kopyalayıram. Ctrl N deyirəm N hərfi ilə yeni bir boş Excel açacam. Deyil, açmadı. Açdı və ondan sonra həmin dataları gətirib burada control v-yə yerləşdirirəm bura. Və bu şəkildə fikir verirsinizsə, mənim bayaq dediyim o problem yaşandı. Yəni videoların birində demişdim, bəzən bura ref gəlib düşə bilər. Bu ref-in səbəbi nədir? Biz çünki yapışdırma məsələsini düzgün etmədik. Burada əslində sağ düyməni vurmalıyıq. Burada yapışdırmada birinci rejimdə yapışdırmanı seçməliyik. Bax bu, bu şəkildə ikinci rejimdə fikir verirsinizmi? Burada values, yəni yalnız içindəkiləri. Və fikir verirsinizmi? Yalnız içindəkiləri seçirik və burada bu şəkildə ad, soyad, e, sinif dataları birləşdirdilər və bu şəkildə ümumi bir e, datanı əmələ gətirdilər. Və ondan sonra bu birinci sətiri biraz genişləndiririk, bu sətiri də biraz genişləndiririk və bunu da belə bu şəkildə daxil edirik bura. Və indi burada Bizim artıq şagirdlərimizin adı, soyadı və telefon nömrələri var və hər şey də öz qaydasında. Telefon nömrələrinə bir göz yazdıra bilərsiniz. Məsəl üçün bəzən belə hallar ola bilər. Bu halda nə edirsiniz? Yuxarıdan ə, dırnaq işarəsi var. Ə, bilirsiniz yəqin ki, yəni dırnaqdır, tək dırnaq yuxarıdan qoyulur, tək dırnaq və onu qoyub 0 yazırsınız o zaman nömrə əvvəlki vəziyyətinə qayıdır. Elə hal olanda yenə deyirik, yuxarıda tək dırnaq qoyuruq və ardınca 0 yazırıq, enter vururuq, nömrələr qayıdır yerinə. Bu cür PILUS +994 nolları nömrələridir. Yenə sıcırсыз, dırnaq qoyursunuz və 0 yazırsınız. Bu şəkildə də məlumatlar bizə lazım olan formaya düşmüş olur və əla. Bu gözəl, burada bir problem yoxdur. İndi biz bu məlumatları e, kontakt faylına necə çevirəcəyik? Bunun üçün bizim bir e, basic dilində yazılmış kodumuz var. Bu kodu e, məndən ala bilərsiz və ya bilmirəm bu videonun açıqlama bölməsindən qoyacağam yoxsa yadımdan çıxacaq bilmirəm. Amma elə bir kodumuz var. Bu kodu işə salmazdan əvvəl çox vacib bir şey deyim. Burada bizim hal-hazırda iki aktiv Excelimiz var. Köhnə Exceli bağlayın. Çünki bu kod işə düşəndə bu kod bilmir orada neçə Excel açıqdır. Çünki e, hansına tətbiq eləyəcəyini bilmir. Ona görə də nə edin? Bütün digər Excel-ləri bağlayın və elinizdə bircə dənə e, belə deyək Excel qalsın. Məsələn onu da bağlayaq. Bircə dənə Excel qalsın, hansı ki, üzərində işlədəcəksiniz. Yəni qalan bütün Excel-ləri bağlayırsınız. Bunu açdıq, hazırdır. Bu fayla ad verib saxlaya bilərsiniz və ya ad verməyə də bilərsiniz. Bu indi sizin öz işinizdir. Və biz gəlirik hara? Eee, həmin o kodu götürməyə. Kod dediyim kimi videonun aşağı hissəsindədir. Kodu size de gösterebilirim. Bakın böyle bir koddu. Çok uzun bir koddu. Yani bunu ben bu video arzinde yazmak imkanım yoktu. Biz sadece bu kodu buradan götürürük. Kopyalayırıq. Ctrl-C. Kod kopyalandı. Gelirik burada. Hemen o Excel'in içinde. Sadece Alt-F11 düğmelerini bir yerde basırıq. Biz Alt-F11'i bastığımız zaman. Burada. Böyle bir e, pencere. açılır. Boş bir xanağın içərisinə qoyuruq və Altla F11-i basırıq. Belə bir pəncərə açılır. Bu pəncərə məndə yenə yuxarıdakı ekranda açıldı. Mən onu gətirirəm aşağı ekrana. Belə bir pəncərə açıldı və bu pəncərə artıq Excelin pəncərəsi deyil. Bu əslində deməli Microsoft Visual Basic-in pəncərəsi. Yəni bunun Excelə bir daxili yoxdur. Onu gördüyü deyirəm ki, bu proqram işləyəndə arxada hansı Excelin açılı olduğunu görmür. Yəni bütün Excel-ləri eynicə görür. Bundan sonra bizim sheetimiz burdadır, sheet 1 dediyimiz hissədə. Bunun üstündə sağ düyməni vururuq, burdan insert deyirik, insertdən sonra da aşağıda seçirik modul. Modul seçəndən sonra bu bayaq ki kodu kopyaladığımız kodu gətirib bu modulun içərinə yapışdırırıq. Modulun içərinə yapışdırandan sonra bir şeyə diqqət yetiririk. Baxın bu istiyə. Burada faylın hara gedəcəyini göstərir. Yəni D diskiniə gedəcək. Amma mən əgər öz kompüterimdəki disklərə baxsam görərəm ki, C: Kompyuterdəki disklərə baxsam görərəm ki, məndə burada elə bir, e, deməli, disk yoxdur. Baxım fikir verim, məndə C və E diskləri var. O zaman mən seçim eləməliyəm. Yəni ya gedib E diskində oturmalımdı, misal üçün bu bundan əvvəl keçici fayldı, bunu siləy. Ya gedib E diskində oturmalımdı. Ya da gedib oturmalıdı C diskində. Məsəl üçün mən onu E diskinə göndərəcəm. Ona görə də bu D-ni silirəm, bunun yerinə E yazıram. Yəni bu fayl gedəcək E diskinə. Başqa elə bir dəyişiklik olmadığından əmin olandan sonra yuxarıda run var. Bura fikir verin, play işarəsi run. Həmin run-u vururam. Və mənə deyir ki, "Contact converted to saved" bir yerdə. Yəni burada bir yer göstərir, deyir orada saxlanıt olundu. OK deyirəm və həmin yerə özüm gedirəm bu dəfə. Gedirəm görürəm ki, Burda doğrudan da bir dənə fayl yaradıb, həmin faylın üzərində sağ düyməni vurub, bunun property-lərinə baxıram. Deyirəm görüm əvvəl yaradıldığı deyil ki. Baxıram zamana görürəm ki doğrudan da iyul ayının biri 2023-cü il saat 1:16-da, daha doğrusu 1:06-da yaradılan fayldır. Bu faylı mən nə edirəm? Bu faylı ilk öncə WhatsApp vasitəsi ilə özümə göndərirəm. Yəni bunu unutmayaq. WhatsApp vasitəsi ilə bu faylı özümüzə göndəririk açılır mənim WhatsApp'ım. Təbii ki, siz bunu görmürsüz. Mən digər ekranda işləyirəm. WhatsApp açıldı və mən WhatsApp-dan bunu hər hansı bir nömriyə, yəni sonra mən onun telefonundan yükləyə bilim deyə hər hansı bir nömrəmə göndərirəm. Yəni ola bilər ki, öz nömrəniz olar, ola bilər ki, başqa bir nömrə olar, yəni onun fərqi yoxdur. Sadəcə olaraq kiməsə onu göndərirsiniz ki, bu getsin, düşsün, yəni ki, WhatsApp-a. Götürürük bunu burdan bu şəkildə tuturuq, sürüşdürmək mümkündür. Aparırıq WhatsApp-a, WhatsApp-ın mesaj bölməsindən sadəcə olaraq onu yerləşdiririk və mesaj kimi onu göndəririk. Getdi. Göndərəndən sonra bundan ki, bundan sonraki proses telefonda baş verir. Telefonda siz WhatsApp-a daxil olursunuz, həmin CV faylını endirirsiniz və telefonunuza yükləyirsiniz. Telefonunuza həmin faylı yükləyəndən sonra nə baş verəcəyini isə mən burada göstərə bilərəm sizə. Burada, eee, yuxarı hissədə Deməli, aha mən bunu bu şəkildə kiçildim. Belə görək bunu və bu şəkildə bunu götürə bilsəm. Bir çədakə WhatsApp-ı götürməyə çalışıram hal-hazırda. Meyli bağlayaq. Bəli, WhatsApp-ı gətirdik. WhatsApp bu şəkildə gəldi bizim ekranımıza düşdü. Və beləcə burada mən fikir verisiz sizə. faili özümə göndermişim bu şekilde. Ee, ve burada fikir verirsinizsə, mən faylı telefona yüklüyüb, e, belə deyək, quraşdırandan sonra burada gəlirəm, özümə yeni bir WhatsApp grupu açıram, yazıram ki, new group, grupa ad verirəm, misal üçün deyirəm ki, bir sayılı məktəb, sayılı məktəb, belə yazdım, əvəzi üçün siz fayl seçər axtarıram. Üzr istəyirəm. Məsələn öz nömrəmi, digər nömrəmi bura ilk olaraq istifadəçi kimi verirəm və irəli gedirəm. Qrupa adı yazıram. Yazıram ki 1 saylı məktəb şəkildə qrupa ikon falan da təyin edə bilərsiniz və sairə və sairə və sairə. Yani, Bunlar ümumən bu dəqiqə vaxtalmaq istəmirəm. 1 saylı məktəb qrupu burada formalaşır. Qrup formalaşandan sonra qrupun yuxarı səhifəsinə daxil olursunuz. Burda aşağı gələndə add participant, yəni istifadəçi rəqəmi var. Burdan daxil olursunuz və misal üçün siz ə, bütün hamsında hansısa ə, addan istifadə etmişdizsə, misal üçün 7A, 7B, 7C, onu yazırsınız. Misal üçün mən burada YM2 yazıram. YM2 məndə nəyi bildirir? YM2 bir təlim olub, həmin təlimin bütün müdaviimlərinin baş kodu YM2-dir. Yəni həmin o YM2-ni yazanda onlar çıxır. Və yəni bir yazanda başqa bir qrupun müdərrimləri çıxır. Və ya məsəl üçün FreeTool yazanda, FreeTool yazanda liseyimizin bütün şagirdləri çıxır. Məsəl üçün ECD yazanda, ECD yazanda bütün başqa bir təlimin bütün müdərrimləri çıxır və sair və sair və sair. Yəni bunu bu şəkildə eləyə bilərsiniz. Və bundan istifadə edirik əşar isfadəçiləri bir-bir burdan seçirik, işarəli işarəli düşürük və təbii ki bu mobilə nisbətən daha sürətlə baş verir. Bu şəkildə hamısını işarələyirik, işarəli qutulandan sonra bu işarələri basırıq və həmin hər kəs birdən biri əlavə olunur qrupa. Və əlavə olunanda da, yəni hamı birdən əlavə olunur. Yəni tək-tək əlavə olunmurlar. İndi bunu göstərəndən sonra mən bir də əgzələ qayıdıb burada bir məqsədiyə diqqət çəkmək istəyirəm. Fikirlərim bizim burada identifikator kimi yazdığımız 8C7C9C bunlar hamısı, hansı ki mən burada axtarırdım, fikirlərsizsə, bə həmin o identifikator rolunu oynayır. Yəni məsəl üçün mən burada YSD-ni ona görə yazıram ki, Bundan öncəki fəali saxlayanda bu siniflərin yerinə hamısına YSİDİL yazıp göndərmişdim. Və ya başqa bir şey yazabilərdi. Məsəl üçün YM2, YM2 bütün bu təlim müddəimlərinin hamısının qarşısına YM2 yazmışdım. Və bu identifikatordan istifadə edib hər kəsi tapıb birdən-birə tez bir zamanda qrupa əlavə eləyə bilirim. Beləcə WhatsApp qrupunda formalaşdırırsınız. İstəyirsiniz yenə deyirəm, hər sinifə özəl bir WhatsApp qrupu yaradın. Çünki siz burada məsəl üçün axtarış yerinə 8C yazanda 8C-nin şagirdləri gələcək və ya 9A yazanda olar gələcək. Yenə deyirəm, istəyirsinizsə hər sinifə ayrı WhatsApp qrupu formalaşdırın və ya istəyirsinizsə ümumiyyətlə burda identifikator kimi məsəl üçün bir saylı məktəb verin. Mən indi sinif-sinif olduğu üçün onu əzəl göstərdim. Burda identifikator kimi hamıya bir saylı məktəb deyin və faylı elə saxlayın və teleyin. Bir saylı məktəb yazın və bütün məktəbinizin şagirdləri gəlsin və hamını əlavə edim bir qrupa. Və burada unutmayın ki, bir WhatsApp qrupunun ə, deməli istifadəçisi tutubmun təxminən 250-yə yaxındır. Mən bu limitə çatmışam, çünki böyük qruplarım olub, orada çatmışam o limitə. Ona görə də bunu nəzərə alın. Əgər elə bir problem varsa, o zaman 2 WhatsApp qrupu yaradıb, burada da identifikatoru 2 dənə qoyun. Yəni məsələn 1 saylı məktəb, 1-1 saylı məktəb 2 deyə o şəkildə 2 WhatsApp qrupunla belə bilərsiz. Və düşünürəm ki, bu videodan sonra siz artıq WhatsApp qruplarınızı 2 dəqiqənin daxilində yaradıb və şagidləri də içinə əlavə edə biləcəksiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video dərsimizdə görüşənə qədər deyirəm. Hələlik.